Kübra xanım, nəsə çıxış eləyirdi Cavan müəllimlə bağlı. Narahat eləyir sizin hansısa məsələ. Narahat eləyir məni, deyirəm ki, yox, baxıram özünə yaxşı baxır. Ha. Mən Cavan müəllimə bir söz dedim. Bilmirəm, bax, düz deyirəm, yalan deyirəm. Deyirəm, Cavan, səni sevən bundan sonra səni sevməyəcək, sənin evini sevəcək. Bu? Bəli. Bundan sonra, konkret deyirəm. Gələnlər hamısı evi sevir səni deyirəm. Yox, bir dəqiqə. Mikrofon. Bundan sonra, var, kamera, götür də onu. Var, məndə var. Ver ona, ver ona. Bax, Cavan mənim baxır özünə, deyirəm bir yaxşı qulluqçu tap, sənə qulluq eləsin. O da görsən ki, narahatlı deyil. O ki, öyrənmək istəyir axı, qulluqçu neyini? Yox, mən sizə deyim, bax. Mən yalan deyirəm Cavan mənim. Yox, yox, düz deyirsən, təmiz, düz söhbətdir. Amma mən sizə deyim ki, mən Cavan olanda, mən indi də cavanam, cavanda şiri çıxartmışam, cavan qalmışam. Yaxşı eləmişəm, çünki şirlərdən qorxurlar. Onu çıxartdım. Şirin gedirmiş idi, şirin da gedir. Eyşar olan müəllim burada yoxdur da. O vaxtlarda mən qastrollarda var idim, filarmoniyada. Payushi Çinar ansam, Mis Baku, Bakı gecə, axşam. Həmişə qastrollarda olurdum və orada mən özümə baxırdım tək. Həm ələm evlənməmişəm. Mən özümə baxırdım, o məni bir necə deyirlər, mənə həyat verdi. Dərs, dərs olub. Dərsi, də. Ona görə mən... Cavan mən, bəs darıxmırsınız evdə tək? Tək darıxmırsan evdə? Yəni nasıl var? Yox, məndə yaxşı insan var. Yaxşı belə... Var bir nəfər. Kişidir, qadındır. Kişidir, kişidir. Yaxşıdır kişi. Bilirsiniz. O mənə dedi ki, sən piyaninada çalanda televizorda mən başlayıram ağlamağa. Gör necə tutur onu mənim çalmağım. Əşi başa düşdüyün üçün sən sənətin. Uşaqlar müzakirə olunmazdı. Sizin sənətiniz biz hardadır? Baba, orada, yo, bulutların arasında. Yo, biri sən, bu sizin məsələ, sənət həyatınız, biz o, başqa oxuma, temadan danışırız. Oxumaq məsələsi... Adı gül kimi qadın gəldi, ay parçası, gözəl, ingilis dili bilən, qadın fəğan elirdi, necə sizi sevirdi, biz də sevindik. Bax, görüntülər gətirdi ekranlara, səsli. Ona görə o mənə dedi ki, həftədə üç dəfə... Lətfə xanım. Rus dilində səlis danışır, ingilis dilində gözəl bilir. Ondan sonra maşın sürməyi bacarır. Oy maşallah. Sürücülüyü də bacar. Çox talantlı adamdır. Gözəl xörəklər bişirən, gözəl yeməklər bişirən, evdar, xanım, xatın bir xanımdır və sizin də fanatınızdır. Qaynana qaynata. Yaxşı olur, maşallah. Cavan mənim haqqında nə düşünürsünüz? Xarakter necədir? Gözəl insandır, çox ali canab, olduqca yəni ki, inteligent, bəli, ali canab inteligentdir. Yəni ki, çox gözəl insandır. Hətta ki, nə söyləyim sizə ki, həyat yoldaşına Allah rəhmət eləsin, çox yəni ki, üzüldünüz. Məyus oldum, bəli. Bab belə, sonra... Bir yerdən, verilişdən sonra nələr yaşandı? Cavan müəllim dedi, nə gözəlsin. Mənim dostumdur, can ciyarımdır, o dedi ki, o aparsın məni. Sağ ol, umurlar. Soruşuram ki, bu xətayını bilir, akazı bilir. Ona görə, o takla, tak deyilmiş praqda. Я уже 5 лет не вожу машину. Как пробки начались, а вот сюда. Ana gör səni necə qulluq göstərir, kəmərimi bağlayır. Ondan sonra qadın ingiliscə bilir, qadın rusca bilir. Çünki qadın indi qorxurdu, kəməri nöş bağlayır. Hə. Çünki qorxurdu ki, mən qaçaram. Onda mənim. Təfədən dırnağa duz ye, Allah'ın dostu. Mən bir əlacımı bilirəm. Sənin bir dənə dərdin nədir? Nədir? Bir dənə qadın piyano çalan cazmen olsun, səhərəcən
birinizi musiqi müşahidə edəcəyiz. Axı, mən ondan yaxşı çalıcıyım, qaşıcıydım. Hə, sən yola verdə, biz hərdən kisadı almadın. Mən gəri kişik-fizik çalım, onda qalıcıyım. Ay, cavab nəyə? Bir daha mən St. Louis Blues çalıcıyım, Oscar Peterson, Herbie Hancock, Chick Corea'yı çalaram, hamısı qaçırlar. Chick Corea'nın canı üçün, sən canını o da çalıcıyım, yürüyüb çıxma. Allah kimi, tap bir adı. Deyirsən, yəni biz indi elan edəyik. Çalan musiqiçi. Ya, cavan yox, olsun bir 50 yaşında, cavan boyda, cavan yaşda. Cavan laf cavandır, cavanlaşır. Mən sizə deyim, mən özümü çox yaxşı hiss edirəm. Maşallah, gözə gəlmə. Çünki mənə psixoloq bir dan var. O mənə demişdi ki, Cavanşir, sən piyaninada çalanda, televizorda, mən başlayıram ağlamağa. O da uşaqlar qaçırlar, yoldaşı deyir, nə oldu ağlayırsan, nə oldu ağlayırsan? Deyir, o belə çalır ürəkdən, ona görə mən ağlayıram. Sonra mənə zəng elədi, dedi ki, sən də istəyirsən bir düzəlməyə özümü, 3 dəfə çox yox, 3 dəfə 15 dəqiqə çal öz sevimli mahnıları. Sakitlik, tək, tək. İkinci yeri olmasın, tək. Gördün? Otururam 3 dəfə. Gördüm ki, bir ay keçdi, gördüm ki, gözlərim açılıb, gözlərim. Ayaqlarım belə möhkəmləndi. Möhkəm dururam, başlayıram, belə eləmiyim, çünki qorxmuram. Çünki bu belə şeydir ki, baba, bir ay, indi mən davam edirəm. 3 dəfə sizə də istəyirəm onu demək də, siz də onu eləşin ki, musiqi bu ən yaxşı dərmandır, dərman. Əgər sən...